Azərbaycan Respublikasında dövlət səfərində olan Rusiya Federasiyasının prezidenti Vladimir Putinin avqustun 19-da rəsmi qarşılanma mərasimi keçirilib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Rusiya prezidentinin şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Azərbaycan prezidenti İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putini qarşılayıb. Dövlət başçıları fəxri qarovul dəstəsinin qarşısından keçiblər. Rusiya Federasiyası və Azərbaycan Respublikasının dövlət himnləri səsləndirilib. Daha sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və Rusiya prezidenti Vladimir Putinin məhdud tərkibdə görüşü başlayıb.